İqlim dəyişikliyi istiliyi uşaqlar üçün uzun müddətli beyin riski yaradır. Nature Climate Change jurnalında dərc edilən son araşdırmada tədqiqatçılar perinatal və erkən uşaqlıq dövrlərində yüksək hava temperaturunun az yaşların psixi sağlamlığına və idrakına ciddi təsir etdiyini araşdırıb. Nəticələr göstərib ki, körpəlik və uşaqlıq dövründə istiyə, hamiləlik və körpəlik dövründə soyuqlara məruz qalma iqlim dəyişikliyinin yaratdığı potensial uzun müddətli nevroloji riskləri artırır. Bu tədqiqat ilk olaraq 9896 hamiləlikdən dünyaya gələn 2681 uşağı əhatə edib. Qeyd edək ki, iqlim dəyişikliyi insan sağlamlığı üçün ciddi təhlükələr yaradır. Qlobal istiləşmə əvvəlki səviyyədən 1 dərəcə selsi artıqdır və təxminən 2040-cı ilə qədər bu rəqəmin 1,5 selsiyə çatacağı proqnozlaşdırılır.